Son gün ərzində Çində pandemiyanın episentri olmuş Uhan şəhərində koronavirusa yoluxma və ya ölüm qeydə alınmayıb. Bu barədə Çin Xalq Respublikasının gigiyena və səhiyyə məsələləri üzrə Dövlət Komitəsi məlumat yayıb. Qeyd edilib ki, ölkə üzrə virusa yoluxanların sayı cəmi 34 nəfər artıb. Bundan başqa virustan sağalanların sayı da artmaqdadır. Ümumilikdə Çində virustan ölüm faizinin rəsmi göstəricisi 4% təşkil edir.